Salyanda şəhid Əli Tağıyevin ad günü keçirilib. Hələ bundan sonra da neçə-neçə belə ad günləri keçiriləcək. Qalib ordunun qalib əskəri isə yenə 20 yaşında qalacaq. Həmişəlik, əbədilik. Ən ali məqama şəhidlik zirvəsinə ucalan Tağıyev Əli Rahiloğlu 2001-ci ilin avqustun 29-unda Salyan şəhərində doğulub. Ölümündən sonra vətən uğrunda Suqovuşanın, Şuşanın azad olunmasına görə və cəsur əskər medali ilə təltif olunub. Şəhid Əli Tağıyevin 20 yaşı tamam oldu. Köksü vətən eşqi ilə döyünürdü. Sevirdi öz vətənini, torpağını. Bilirdi nə vaxtsa qisas qiyamətə qalmayacaq. Şəhidlərimizin, itkilərimizin qisası alınacaq. Bu ruhda böyümüşdü və o günü gözləyirdi. Gəldi də vətən müharibəsi başlanan gündən ön cəbhədə döyüşlərə atıldı. Şükür ki, o 44 günlük müharibədə mənim də evladım iştirak elədi. Düzdür, o qələbəni Əli görməsə də, amma yenə də şükür edirəm Allahıma. Əli mənə qardaş yox, bala kimi olub. Əli uşaqlıqdan Əli bizdən 12 il sonra Əli dünyaya gəlib. Bir ki, körpəliyindən onu necə gətirib taxtın üstünə qoymaqları, hər bir şey dələ bir gözümün qabağındadır, əlimdə böyüyüb. O qardaş kimi yox, mənə bala kimi olub. Nə bilim, bacı üçün həqiqətən çətindir qardaş haqqında danışmaq, çox çətindir. İki qardaşımın son beşiyi balasıdır. Valla elə bir ki, hamımızın balası idi. Mənim üçün ağırdı danışmaq. Hər bura gələndə onun gülüşü üzündə rəssi olmurdu. Bəli, taleyinə çoxları kimi vətəni sevmək, onun hər qarış torpağına bağlı olmaq istəyi yazılmış. Şəhid Əli Tağıyevin ömür yolları haqda söhbət düşərkən, o zaman bəlli olur ki, adı çəkilən bu igid oğul da məhz canını, qanını torpaqlarımızın bütövlüyü uğrunda qurban verməyə hazır olan vətən övladlarından biri olub. Ayşə Məmmədli, Səmir Şahlaroğlu, Dünya TV.